Salam, hər vaxtınız xeyirli olsun. Azad Azərbaycanda xəbərlərin vaxtıdır. ATV Xəbərin bu həftəyə olan sonuncu buraxılışını təqdim edirik. Ermənistanın mina terroru davam edir. Bugün Ağdam rayonunun Əhməd Ağalı kəndi ərazisində mina partlayışı baş verib. Daxili İşlər Nazirliyi, Baş Prokurorluq və Mina Təmizləmə Agentliyinin birgə məlumatlarında bildirilir ki, 29 yaşlı Ağdam rayonu sakini Bəxtiyar Abbasov keçmiş təmas xəttində minalardan təmizlənməmiş ərazidə heyvan otararkən piyada əleyhinə minaya düşüb. Zərər çəkən Bərdə rayon mərkəzi xəstəxanasına yerləşdirilib və əməliyyat olunub. Vəziyyəti ağır qiymətləndirilir. Xəstəyə hər iki aşağı ətrafın travmatik amputasiyası və partlayış travması diaqnozu qoyulduq. İlkin yardım və müayinələrdən sonra xəstə təcili olaraq əməliyyata qaldırıldı. Hal-hazırda vəziyyəti ağır olaraq qiymətləndirilir. Ermənistanın yerləşdirdiyi minalar ciddi problem olaraq qalır. Ermənistan müxtəlif bəhanələrlə dəqiq xəritələri verməkdən imtina edir. Bu barədə Xarici İşlər Nazirliyi X sosial şəbəkəsində paylaşım edib. Paylaşımda bildirilir ki, bugün baş vermiş partlayış nəticəsində 29 yaşlı mülki şəxs ağır yaralanıb. 2020-ci ilin noyabr ayından indiyədək mina partlayışlarında 346 Azərbaycanlı qurban olub. Zəngəzur dəhlizi Ermənistanla Azərbaycan arasında etimadı möhkəmləndirilməsi və sülhün qurulması üçün mühüm vasitə ola bilər. Bu barədə 3-cü Antalya Diplomatiya Forumu çərçivəsində keçirilən panel müzakirəsi zamanı Prezidentin xüsusi tapşırıqlar üzrə xüsusi nümayəndəsi Elçin Əmirbəyov deyib. Avrasiyada əməkdaşlığın yeni dinamikası sesiyasında çıxış edən Elçin Əmirbəyov qeyd edib ki, post-münaqişə şəraitində ölkələr arasında nəqliyyat əlaqələrinin bərpası sırf iqtisadi səmərə ilə yanaşı, həm də mühüm etimad quruculuğu rolunu oynaya və sülh yaratmaq üçün effektiv alət ola bilər. Bunun bariz nümunəsi Zəngəzur dəhlizi layihəsidir ki, bu həm Ermənistanla Azərbaycan arasında birbaşa nəqliyyat əlaqələri yarada, həm də Ermənistanın regionda iqtisadi təcridinə son qoya bilər. Həmçinin bu layihənin həyata keçirilməsi bölgədəki digər ölkələrin, ilk növbədə Türkiyə, Rusiya və İranın maraqlarına tam cavab verir. Bundan əlavə, Zəngəzur dəhlizi artıq mövcud olan orta dəhlizi alternativ marşrut ola bilər. Ümid edirik ki, 3 ildən artıqdır ki, ötəliklərini yerinə yetirməkdən yayınan və faktiki olaraq Zəngəzur vasitəsilə nəqliyyat əlaqələrinin bərpasına mani olan İravan, nəhayət bu layihənin Ermənistan üçün tam faydasını dərk edəcək, əks halda arzu edilən yol ayrıcının dalana dirənməsi riski var. Ermənistanla sərhədlərin açılması üçün etimadın möhkəmləndirilməsinə zərurət var. Türkiyənin Ermənistanla münasibətlərin normallaşdırılması üzrə xüsusi nümayəndəsi Sərdar Qılıç Antalya Diplomatik Forumunda Cənubi Qafqazda sülh, inkişaf və bağlantı adlı panel müzakirəsi zamanı belə bəyanatla çıxış edib. Bizim əsas məqsədimiz Ermənistanla münasibətlərin tam normallaşmasına nail olmaqdır. Təbii ki, normallaşma üçün müəyyən şərtlər lazımdır və biz bu şərtlərə əməl etməliyik. Qılıç qeyd edib ki, Türkiyə ilə Ermənistan arasında sərhədlərin açılacağına ümid edir və bu məsələnin ilkin şərt kimi irəli sürülməsinin problem yarada biləcəyini vurgulayıb. Bundan başqa, Qılıç Azərbaycanla Ermənistan arasında keçmiş münaqişəyə də münasibət bildirib və İravana uğursuzluqlardan dərs götürməyi tövsiyə edib. Xüsusi nümayəndə normallaşma prosesində və sülh danışıqlarında müsbət nəticələr əldə etmək üçün region əhalisinin rifahının nəzərə alınmasının vacibliyini də önə çəkib. Sərdar Qılıç bütün bu məsələləri müzakirə etmək üçün gələn həftə Ermənistanın xüsusi nümayəndəsi Rubinyanla İrəvanda görüşməyi də təklif edib. Türkiyənin Xarici İşlər Naziri Hakan Fidan Antalya'da diplomatik forum çərçivəsində Rusiyalı həmkarı Sergey Lavrovla görüşüb. Nazirlər danışıqlar zamanı Qafqazdakı vəziyyəti müzakirə ediblər. Qafqazda sülh prosesini müzakirə etmək imkanımız oldu. Həmçinin Qara dənizdə təhlükəsizlik məsələləri ilə bağlı müxtəlif kanallar vasitəsilə həyata keçirilən prosesləri də müzakirə etdik deyə Türkiyəli nazir Antalya'dakı diplomatik forumdan sonra keçirilən mətbuat konfransında bildirib.
Xocalıda məzarlıqda aşkar edilmiş insan qalıqlarının sayı 14-ə çatıb. Baş prokurorluqdan bildirilib ki, işğaldan azad edilmiş Xocalı şəhərinin mərkəzində keçmiş xalça fabrikinin yaxınlığında daha bir nəfərə aid insan qalıqları aşkar olunub. Bununla da məzarlıqda basdırılan insan qalıqlarının ən azı 14 nəfərə məxsus olması, onların müxtəlif üsullarla işgəncələrə məruz qalmaları və fərdi şəkildə dəfn olunmamaları müəyyən edilib. Aşkar edilmiş sümi fragmentləri ekspertiza və laborator müayinələrinin aparılması məqsədi ilə müvafiq qaydada götürülüb, eləcə də digər zəruri prosessual hərəkətlər yerinə yetirilib. Xocalı şəhərində aparılan yenidən qurma və bərpa işləri ilə yanaşı rayonun Malıbəyli kəndi də qayıdışa hazırlaşır. Artıq kənd ərazisində bir sıra işlərə start verilib və başa çatdırılıb. İlkin mərhələdə Malıbəyliyə 50 ailənin köçürülməsi planlaşdırılır. Malıbəyli yaşayış məntəqəsi 18-ci əsrin sonu, 19-cu əsrin əvvəllərində sahibkar Malıbəyə məxsus ailələrin Malıbəy kəndindən köçüb bu ərazidə məskunlaşması nəticəsində yaranmışdı. Malıbəyli kəndi Qarqarçayın sahilində, Şuşa şəhərindən 15 kilometr cənubda, Xankəndi şəhərinin isə lap yaxınlığında yerləşir. Belə ki, kəndlə şəhəri cəmi 2,5 kilometr məsafə ayırır. ...1992-ci il fevral ayının 11-inə, yəni işğal olunana qədər Malıbəyli kəndinin 1200-dən çox sakini olub. Ermənistan silahlı qüvvələrinin törətdiyi qırğın zamanı 50-dən çox kənd sakini qətlə yetirildi. Lokal xarakterli antiterror tədbirlərindən sonra nəzarətimizə keçən Malıbəyli kəndi əvvəllər Şuşa rayonunun tərkibində olub. Ötən ilin dekabrından isə kənd Xocalı rayonunun tərkibinə daxil edilib. Hazırda isə kənddə Fövqəladə Hallar Nazirliyinin rəyə əsasında yaşamağa yararlı hesab edilən evlər bərpa edilir. Yararsız evlər isə yenidən inşa olunur. İşğaldan azad olunan ərazilərimizdə bərpa və yenidən qurma işləri sürətli şəkildə davam etdirilir. O ərazilərdən biri də Malıbəyli kəndidir. Artıq burada bir çox layihələr başa çatdırılıb, bəzi işlər isə yekunlaşma mərhələsindədir. Bir sözlə, Malıbəyliyə qayıdacaq vətəndaşların rahat və təhlükəsiz yaşaması üçün lazımı infrastruktur təmin edilir. Yararsız binalar sökülür, təzdən tikilir. Bu dəqiqə əsas olaraq 2 aydan çoxdur işə başlamışıq. Kommunikasiya bir yerdən gedir. Qaz, rabitə, ışıq, su hatlarının çəkilməsi, kanalizasiya hatlarının çəkilməsi bu işlərimiz gedir. Qeyd edək ki, evlərlə yanaşı Malıbəyli ərazisində yerləşən dini və tarixi abidələrində bərpasına başlanılıb. Malıbəyli kəndinin yenidən bərpasında iştirak edənlərin təqribən 60%-i elə bu kəndin sakinləridir. Onlar doğma kəndlərində həm işlə təmin olunublar, həm də Malıbəylinin sakinləri olaraq onun qurulmasında iştirak edirlər. İsmail Əmirli, Sənan Kərimli, ATV Xəbər. Şəhid Hüseyn Nəsibovun anım mərasimi keçirilib. Mərasim şəhidin boya başa çatdığı Goranboy rayonunun Qızıl Hacılı qəsəbəsində təşkil olunub. Şəhidin ailəsi, qohumları, yaxınları və rayon ictimaiyyəti öncə şəhidin qəbrini ziyarət ediblər və ruhuna dualar oxuyublar. Qeyd edək ki, şəhid Hüseyn Nəsibov 7 noyabr 2004-cü ildə Goranboy rayonunun Qızıl Hacılı qəsəbəsində anadan olub. Məktəbi bitirdikdən sonra Hüseyn həqqi hərbi xidmətə yollanıb. Cəmi 6 aya yaxın hərbi xidmətdə olan Hüseyn 2023-cü ilin sentyabrında Qarabağda aparılan lokal antiterror tədbirləri zamanı şəhidlik zirvəsinə ucalıb. Ölümündən sonra Hüseyn Nəsibov vətən uğrunda və vətənə xidmətə görə medalları ilə təltif olunub. Dost olmuşdu Hüseynlə. Hüseyn vətən üçün, dövlət üçün şəhadəti ucaldı. Mən oğluma fəxr edirəm. Dövlətimiz sağ olsun, millətimiz sağ olsun, Ali Baş Komandanımız sağ olsun. Suraxanı rayon Bülbülə qəsəbəsində döyüş tətbiqinə yararlı sursatlar aşkar edilib. Fövqəladə Hallar Nazirliyinin xüsusi riski xilas etmə xidmətinin minalardan təmizləmə üzrə çevik qrupu hadisə yerinə cəlb edilib. Baxış zamanı aşkar edilən sursatlar döyüş tətbiqinə yararlı partlayıcısız bir ədəd RG-42 əl qumbarası, bir ədəd UZRGM partlayıcısı, bir ədəd 36 kalibr tüfəng mərmisi, 8 ədəd 5.45 mm-lik mərmi və bir ədəd MPT-3 OV tüfəngi olduğu müəyyən edilib. Sursatlar çevik qrupu mütəxəssisləri tərəfindən zərərsizləşdirilməsi üçün ərazidən götürülərək kənarlaşdırılıb. Hadisə yerinə və ona yaxın ətraf ərazidə əlavə axtarış zamanı başqa hər hansı təhlükəli və ya şübhəli əşya aşkar edilməyib.
Göygöldə bir nəfərin ölümü, 3 nəfərin isə xəsarət alması ilə nəticələnən ağır yol qəzası baş verib. Hadisə rayonun Üçtəpə kəndində qeydə alınıb. Hərəkətdə olan BMW X5 ilə VAZ-2106 markalı minik maşın toqquşub. Hadisədən sonra BMW yoldan çıxaraq hasara, qaz borusuna daha sonra isə ağaca çırpılıb. Qəza zamanı BMW X5-in sürücüsü 26 yaşlı Cavid Müsəlif xəstəxanaya aparılarkən ölüb. Həmin maşında olan sərnişin 26 yaşlı Ruslan Rüstəmov və VAZ-2106-da olanlar 22 yaşlı İdris Orucov və həmyaşıdı Ələkbər Orucov xəstəxanaya yerləşdiriliblər. Yaralılardan Ruslan Rüstəmovun vəziyyətinin ciddi olduğu bildirilir. Faktla bağlı araşdırma aparılır. Bərdədə piyadanın ölümü ilə nəticələnən yol qəzası baş verib. Hadisə Bərdə Ağdam avtomobil yolunun Bərdə rayonunun Şirvanlı kəndindən keçən hissəsində qeydə alınıb. Rayon sakini 45 yaşlı Elnur Mehdiyev idarə etdiyi Ford markalı yük avtomobili ilə yolu keçmək istəyən Ağcabədi rayon sakini 77 yaşlı Əziz Kərimovu vurub. Piyada aldığı xəsarətlərdən hadisə yerində ölüb. Faktla bağlı cinayət işi başlanıb, istintaq aparılır. Yeni Suraxanı qəsəbəsindəki qəzalı binada yaşayan sakinlər səbirsizliklə köçürüləcəkləri günü gözləyirlər. Təsəvvür edin ki, binanın yaxınlığından belə keçmək təhlükəli olduğu halda orada yaşayanlar var. Tikili hər an yerlə bir ola bilər. Üstəlik binada bir neçə dəfə də ciddi yanğınlar baş verib. Təəssüf ki, risklər bunlarla da bitmir ətraflı sujetdə. Bu binada yaşayan sakinlər ölümdən 2 dəfə yaxa qurtara bilib. Belə ki, taxtadan inşa olunan binada qısa qapanma səbəbindən 2 dəfə yanğın baş verib. Sakinlərin çevik davranışı sayəsində alovun qarşısı qısa zaman ərzində alınıb. Ancaq daha bir yanğın baş verərsə və vaxtında qabaqlayıcı tədbir görülməsə, faciənin baş verməsi qaçılmazdır. Bir sözlə, bu binada yaşamaq ölümü göz almaq deməkdir. Altı il bundan qabaq bir dəfə başladı yanmağa, az qalmışdı. Binamız tamam yazı yanıcıydı da, mən də evdə, mən kim aparacağını, dəhşət idi. İnanırsınız, mən qorxumdan bütün əsirdim. Yeni Suraxanı qəsəbəsi Zərdabi 12 ünvanında yerləşən 2 mərtəbəli bina 1951-ci ildə inşa edilib. 2 blokdan ibarət olan binada 8 ailə yaşayır. Sakinlər deyir ki, problem bir deyil, iki deyil. Ancaq elə bu şəraitdə də yaşayırlar. Biz qorxuruq bu binada yaşamağa nəyə görə, çünki bina həqiqətən çatlayıb. Neçə gün bundan qabaq şit partlamışdı səhər tezdən. Cəmaat qorxdu, nə çıxa bilirdilər, bloku qabağı idi. Bina əyilib, asimetriyası var və gəzəndə tərpənir, yəni şkaf tərpənir, pol sirkələnir, yəni içi drankadır deyə taxtalar çürüyüb, hamısı oxalanır, tökülür. Çox çətindir burada yaşamaq. Bilirsiniz, külək olanda evlər tərpənir, yağış olanda nəmişlik çəkir divarlar, taxta dranka evdir. Pələkənlarımız çürüydü, məsəl üçün qorxa-qorxa düşürük. Hər dəqiqə orada şiddə partlayış olur, nəsə qorxa-qorxa qalır ki, dranka evdir, taxta evdir. Lübun moment yana bilərik biz burada. Bəs sakinlərin həyatı üçün ciddi təhlükə olan bu vəziyyət nə vaxta qədər davam edəcək? 139 saylı mənzil kommunal istismar sahəsinin rəisi Elçin Qurbanov ATV xəbərə bildirdi ki, binanın qəzalı olması ilə bağlı Fövqəladə Hallar Nazirliyinə rəsmi müraciət edilib. Nazirliyin rəyinə əsasən təmir bərpa və ya söküntü işləri aparılacaq. Məhəmməd Hacızadə Şəhriyar Əhmədli, ATV xəbər. Bugün Dövlət İmtahan Mərkəzi tərəfindən tam 11 illik orta təhsil səviyyəsi üzrə buraxılış imtahanı keçirilib. İmtahan 30 şəhər və rayonda təşkil olunub. İmtahan saat 11-də başladı. Bundan sonra gələn iştirakçılar imtahan binasına buraxılmayıb. Övladları və doğmaları oxuduqlarından sınağa çəkilən valideynlər həyəcanla gözləyirdilər. İkinci övladımdır. Elə birinci həyəcanı yenə də yaşayıram. Bütün balalara uğurlar arzulayıram. İnşallah ki, istədikləri nailiyyətlərə çatarlar. Həyəcanlıyam, çox həyəcanlıyam hal-hazırda. Saat 11-dən bu yana burada gözləyirik. Yaxşı imtahan versinlər. Allah yollarını açıq eləsin. Ali təhsil yolunda biliyini sınayan iştirakçılar isə məmnun görünürdü. İştirakçılar bildirdilər ki, imtahan onların gözlədiyindən də yaxşı keçib. Heç kim başını qaldırıb baxa bilmirdi. Suallara gəldiksə, düşündüyümdən qat-qat asan idi. Düşünürəm ki, 270-dən yuxarı olar. Yaxşı öyrənmişəm, tez yazmışam, tez çıxmışam. Riyaziyyat yaxşıdır məndə, ingilis dili də, rus dili də yazdım. İngiliz dili listinin ki, yaxşı oldu. Suallar çox çətin deyil idi, amma çətinləri də var idi.
ən əsas açıq suallar çətin idi. Amma məncə pis yazmadım. İmtahan keçirilən şəhər və rayonlarda ümumilikdə 222 imtahan binası, 3941 imtahan zalı ayrılıb. İmtahanların idarə olunmasına 222 ümumi imtahan rəhbəri, 610 imtahan rəhbəri, 4899 nəzarətçi, 676 buraxılış rejimi əməkdaşı, 222 bina nümayəndəsi ayrılıb. Burada 270 şagirdin iştirakı nəzərdə tutulurdu. Buraxılış rejimi vaxtında başa çatıbdı və bütün şagirdlər imtahana gəlibdi. Sual kitabçaları kim axıra qədər əyləşibsə, ilk dəfə olaraq bu imtahanlarda, buraxılış imtahanlarında şagirdlərə təqdim olunacaqdır. Daha çox qulaqlıq və yaxud da telefon üzərlərində var idi. Onlara da tapışırıldı ki, telefonları və yaxud qulaqlıqları təhvil versinlər. İmtahanda 52 mindən çox şagirdin iştirakı nəzərdə tutulub. İmtahanda 36 nəfər sağlamlıq imkanları məhdud abituriyentlər də iştirak edib. Orqanizmin funksiyalarının 81-100% pozulmasına görə gözdən əlilliyi müəyyən edilmiş şəxslərə isə fərdi nəzarətçilər təyin edilib. Turanə Tağızadə, Rahil Bəhluzadə, ATV Xəbər. İsrail hakimiyyəti Amerika Birləşmiş Ştatları və Qatarın davamlı təkidlərindən sonra nəhayət humanitar atəşkəslə bağlı danışıqlara razılıq verib. Bu məqsədlə İsrail, ABŞ və Qatar nümayəndələri bir araya gəlmək üçün Misrin paytaxtı Qahirəyə üz tutub. Həmas hərəkatının nümayəndələrinin də iştirak edəcəyi görüşdə tərəflərin şərtləri müzakirə olunacaq. Hələlik isə İsrail Qəzzaya hücumlarını davam etdirir. İsrail ordusunun son 24 saat ərzində Qəzza bölgəsinə endirdiyi hava zərbələri zamanı daha 90 fələstinli həlak olub. Fələstin hökumətinin məlumatına görə daha 177 dinc sakin yaralanıb. Bununla da İsrailin ötən ilin oktyabrın 7-sindən bu yana Qəzzada həyata keçirdiyi əməliyyatlar nəticəsində ölənlərin sayı 30410-a, yaralıların sayı isə 71700-ə çatıb. Qeyd olunub ki, ölənlərdən təkcə 218-i fevralın 29-unda İsrail qırıcılarının Qəzzada humanitar yardım gözləyən din sakinləri açdığı atəş nəticəsində öldürülüb. Bu arada İsrail ordusu Xan Yunis şəhərinə geniş miqyaslı hücuma keçib. Saxal ordusunun məlumatına görə martın 3-ünə keçən gecə Xan Yunisin qərbində və mərkəzində 6 dəqiqə ərzində Həmasın 50-yə qədər hədəfi vurulub. Bundan əlavə yeraltı infrastrukturlara, hərbi məqsədlər üçün istifadə edilən tikililərə, tank əleyhinə atəş mövqələrinə, tələ binalarına və fələstinli silahların toplaşdığı yerlərə hücum edilib. Daha sonra geniş miqyaslı diviziya təmizləmə əməliyyatına başlayıb. Bildirilir ki, Həmasın infrastrukturuna ciddi ziyan dəyib, xeyli sayda fələstinli döyüşçü öldürülüb. İndi Qəzzada ümid edirlər ki, İsrail şərtləri qəbul edərsə, 24-48 saat ərzində eksklavda atəşkəs tətbiq olunacaq. Əgər İsrail məcburi köçkün fələstinlilərin Qəzzanın şimalına qayıtması və humanitar yardımın artırılması da daxil olmaqla Həmasın tələbləri ilə razılaşarsa, bu, yaxın 24-48 saat ərzində atəşkəs razılaşmasına zəmin yaradacaq. Cavabında Həmasın girov götürdüyü İsraillər sərbəst buraxılacaq, deyə hərəkatın üzvü bildirib. Artıq Həmas, Qətər və ABŞ nümayəndə heyətləri Qəzza zolağında humanitar atəşkəsin əldə olunması məqsədi ilə danışıqların yeni raundu üçün Qahirəyə yollanıb. Bəxtiyar Fətullayev, ATV Xəbər. Pakistan Müsəlman Liqasının sədri Şahbaz Şərif bu ölkənin yeni baş naziri seçilib. Parlamentin yeni çağırışının 336 deputatından 201-i siyasətçinin lehinə səs verib. Onun baş nazir postu uğrunda mübarizəsindəki rəqibi Ədalət uğrunda Hərəkət Partiyasının baş katibi Ömər Əyyub Xan isə 92 səs toplayıb. Qeyd edək ki, sabiq baş nazir Nəvaz Şərifin qardaşı olan Şahbaz Şərif 2022-2023-cü illərdə də Pakistan hökumətinə rəhbərlik edib. İnquşetiyanın Qarabulaq şəhərində silahların məhv edilməsi üzrə xüsusi əməliyyat başa çatıb. Rusiya Milli Antiterror Komitəsinin məlumatına görə Qarabulaqda Federal Təhlükəsizlik Xidmətinin xüsusi təyinatlı qüvvələri antiterror əməliyyatı çərçivəsində 6 silahlını məhv edib. Bildirilir ki, həmin şəxslər Respublika ərazisində bir sıra terror aktları törətməyi planlaşdırıbmış. Onlar bütün planlarını Qarabulaqdakı binalardan birində kirayədəli mənzildə hazırlayırmış.
Silahların yeri müəyyən edildikdən sonra təhlükəsizlik əməkdaşları onları təslim olmağa çağırıb. Lakin onlar silahlı müqavimətə üstünlük veriblər. Nəticədə bütün silahlılar fiziki zərərsizləşdirilib. Təhlükəsizlik əməkdaşları və din sakinlər arasında itki yoxdur. Rusiya ordusu irəliləməyə davam etdiyi üçün Ukrayna silahlı qüvvələri Xarkovu itirə bilər. Ukrayna prezidenti Volodymyr Zelenski Niderlandın başnaziri Mark Rutte ilə görüşü zamanı belə deyib. O bildirib ki, Rusiya ordusu geri çəkilməsə, Xarkovu tam müdafiə etmək çox çətin olacaq. Ukrayna prezidenti bu səbəbdən Xarkov sakinlərinə təxliyə olunduqları yerdən şəhərə qayıtmağı məsləhət görmür. Bilirsiniz, mən indi düşünürəm ki, Xarkov güclü müdafiə olunur. Bu, Xarkov sakinlərinin öz seçimidir. Təəssüf ki, bugün vəziyyət belədir. Xarkov lazımi şəkildə müdafiə olunsa, onda həm məndən, həm də Ukrayna silahlı qüvvələrindən müəyyən siqnallar gələcək deyə Ukrayna prezidenti bildirib. ATV xəbərə baxırsınız. Sonuncu süjetimizdə adı qırmızı kitaba düşən nadir ağac növü olan dəmir ağacından söhbət açacaq. Əsasən Lənkəranda və Astarada rast gəlinən ağac haqqında maraqlı faktlar var. Dəmir ağac ildə 3-4 dəfə rəngin dəyişir. Yarpaqlarının rəngin dəyişir. Elə vaxt olur sarı, sonra olur yaşıl, sonra olur qırmızı. Elə vaxt olur qırmızı, sarı ikisi bir yerdə olur. Dəmir ağac bizim Lənkəran şəhərinə çox gözəlliyi verir. Cənub bölgəsi florasının simvollarından biri. Adı qırmızı kitaba düşən dəmir ağac, dəmir kimi möhkəm, suda batan yeganə ağacdır. Elə adının dəmir ağac adlandırılmasının da əsas səbəbi budur. Dəniz səviyyəsindən 400-600 metr hündürlükdə, daha çox Talış dağlarında yayılan ağaca bəzən 1000-1200 metr hündürlükdə də rast gəlmək olur. Ömrü isə təxminən 200 ildir. Dəmir ağacı haradasa 25 metrə qədər hündürlüyündə, diametri 15 metrə qədər ola bilər. Lənkəranın bütün parklarında, bağlarında dəmir ağacına biz rast gəlirik. Çünki dəmir ağacının həm yarpaq səthi çoxdur, həm budaqlanması genişdir, kollanması çoxdur. Yanvar ayından başlayır çiçəklənməyə, mart ayına qədər çiçəkləyir, dekabr ayına qədər yarpaqları tökülür. Meyvələr isə quru meyvələrdir. Dəmir ağacı ilə bağlı maraqlı faktlardan biri də milyonçu Nobel qardaşlarının həyatında dönüş yaratmasıdır. Belə ki, tüfəng istehsalı ilə məşğul olan Nobel qardaşlarını Lənkərana məhz dəmir ağacından ən yaxşı tüfəng qundaqları hazırlamaq arzusu gətirir. Quruduqdan sonra oduncağı həddindən artıb bəşdir və demək olar ki, quru şəraitdə çürümür. Ona görə də o vaxtı tarixdə də demək, bundan müxtəlif silahların, qundaqların hazırlanmasına istifadə olunur. O vaxt Nobel qardaşları da demək, ondan tüfəng qundağının hazırlanmasında, müxtəlif digər alatların hazırlanmasında ondan istifadə ediblər. Dəmir ağacdan həmçinin balta sapı, çərçivə, döşəmə taxtası, müxtəlif taxta yonan əşyaların düzəldilməsində də istifadə edilir. Qeyd edək ki, hazırda dəmir ağacı ən çox zəngin bitki örtüyü olan Hirkan Milli Parkının ərazisində qorunur. Belə ki, ümumi ərazisi 40.358 hektar olan parkın 20-25%-ni dəmir ağacı ağacı təşkil edir. Dəmir ağacı əsasən Lənkəranda və Astarada bitsə də, Lirik, Cəlilabad və Qəbələnin bəzi ərazilərində də bu ağaca rast gəlinir. Səadət Ayazqızı, Zahir İsmayılov, Şəlalə Qaşırınova, ATV Xəbər, Lənkəran. ATV Xəbər bu məqamda sona çatır. Təşəkkür edirik ki, bizə vaxtınız. Gələn həftə görüşmək ümidi ilə sağ olun, salamat qalın.